44 günlük vətən müharibəsində qazanılan şanlı tarixi qələbədən sonra ölkə prezidenti qlobal iqtisadi prosesləri, o cümlədən post-pandemiya və post-münaqişə dövrünün çağırışları nəzərə alaraq 2020-ci il 2 fevral tarixli sərəncamı ilə Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetləri təsdiq edib. Milli prioritetlər yeni strateji mərhələdə Cənubi Qafqazın lider dövləti olan Azərbaycanın və cəmiyyətimizin inkişaf çağırışlarını və hədəflərini nəzərə alır. Hər biri eyni dərəcədə vacib olan bir prioritetlər cəmiyyət, dövlət və iqtisadiyyatın müasir meyarlar əsasında təşkili və fəaliyyət göstərməsi üçün şərait yaradacaq. Bunu Başnazir Ələsədov Milli Məclisdəki çıxışında dedi. Onun sözlərinə görə milli prioritetlərin icrası iki dövrə bölünüb. Birinci dövr 2022-2026-cı illəri əhatə edir ki, artıq bununla bağlı Azərbaycan Respublikasının 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyası Prezidentin sərəncamı ilə 2022-ci il 22 iyul tarixində təsdiq edilib. Başnazir bildirdi ki, 5 milli prioritetin hər biri eyni dərəcədə vacibdir. Lakin dördüncü milli prioritet kimi müəyyən edilən işğaldan azad olunmuş ərazilərə böyük qayıdış bizim üçün çox böyük rəmzi məna daşıyır və mənəvi baxımdan mühüm əhəmiyyət kəsb edir. Artıq Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışına dair birinci dövlət proqramı Cənab Prezidentin 22-ci il 16 noyabr tarixli sərəncamı ilə təsdiq edilmişdir. Bununla əlaqədar bir neçə rəqəmi qeyd etmək istərdim. İlkin hesablamalara görə, inkişaf strategiyasının icrası məqsədi ilə ümumilikdə büdcədən 32,7 milyard manat vəsait tələb olunur ki, bunun da 19,2 milyard manatı və ya 58,7% işğaldan azad edilmiş ərazilərə böyük qayıdışın təmin edilməsinə yönəldiləcəkdir. 2023-cü ilin dövlət büdcəsinə gəldikdə isə inkişaf strategiyası ilə nəzərdə tutulan layihə və tədbirlərin maliyyələşdirilməsi üçün 5,2 milyard manat vəsait nəzərdə tutulub ki, onun da 3 milyard manatı işğaldan azad olunmuş ərazilərinin yenidən qurulması və bərpasına xərclənəcəkdir. 2022-ci ilə nisbətən bu 12,4% çoxdur. Son 2 ildə isə böyük qayıdış planının layihəsinin dövlət büdcəsindən 5,8 milyard manatdan çox vəsait yönəldilmişdir. Ələsədov dedi ki, 2023-cü il dövlət büdcəsinin fəlsəfəsi 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasını əhatə edir.